Xəbər verdiyimiz kimi, prodüser Təranə Səmədova Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə həbs edilib. Global Net axşam azı istinadan xəbər verir ki, aparıcı Tarix Əliyev ümid ilə gəl verilişində prodüser haqqında daha bir məqamı açıqlayıb. O deyib ki, Təranə həbs olmazdan əvvəl narkotikdə müalicə olunurmuş. Narkoloji dispanserə yerləşdirilibmiş. 5 gün narkoloji dispanserlərdən birində müayinə olunub deyə Tolik bildirib. Azərbaycan Uşaq Birliyinin sədri Kəmalə Ağızadədə xəbəri təsdiqləyərək belə bir məlumat bizdə də var sözlərini söyləyib. Qeyd edək ki, Təranə Səmədovanın Suel və Adil adlı iki qız övladı var. Uşaqlar hazırda sığınacaqdadırlar.